Dekabrın 24-də Azərbaycan prezidenti Ali Başkomandan İlham Əliyevin doğum günüdür. Ölkə başçısı yeni yaşını Müzəffər Ali Başkomandan kimi qarşılayır. Bildiyimiz kimi, bu ilin sentyabrın 27-sindən noyabrın 10-adək -də düşmən təxribatlarına qarşı şanlı ordumuz Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə işğal altında olan torpaqlarımızın azad edilməsi uğrunda Dəmir Yumruq əməliyyatını həyata keçirib. İlham Əliyevin məqsəd yönlü siyasətinin məntiqi yekunu olaraq 44 gün sürən hərbi əməliyyatlar nəticəsində Müzəffər Azərbaycan ordusu Cəbrayıl Füzuli Zəngi lan Qubadlı şəhərini Azərbaycan xalqının tarixində, mədəniyyətində və qəlbində xüsusi yeri olan, Qarabağın tacı sayılan Şuşa şəhərini, Zəngilan rayonunun Mincivan, Ağbənd, Bartaz qəsəbələrini, Xocavənd rayonunun Hadrud qəsəbəsini və bir çox kəndlərini, Tərtər rayonunun Suqovuşan kəndi, Xocalı və Laçın rayonlarının bir neçə kəndləri daxil olmaqla ümumilikdə 300-dən çox yaşayış məntəqəsini, həmçinin Ağdərə, Murovdağ və Zəngilan istiqamətlərində mühüm strateji yüksəklikləri işğaldan azad edib. Rəşadətli Azərbaycan əskər və zabitləri addım-addım əm irəlliyərək Ermənistanın uzun illər ərzində qurduğu mühəndis istehkam sistemlərini yarıb keçiblər. Torpaqlarımız qəhrəman əskər və zabitlərimizin, şəhidlərimizin qanı və canı bahasına azad olunub. Azərbaycanın hərbi sahədə qazandığı qələbələr xüsusi ilə Şuşanın düşmən əsarətindən qurtarılması müharibənin taliyində həll edici rol oynayıb. Ermənistanın öz məğlubiyyətini etiraf etməsi və kapitulyasiya siyasəti ilə nəticələnib. Ermənistanı Kəlbəcər, Ağdam və Laçın rayonlarını Azərbaycana qaytarmağa məcbur etdi. Qeyd edək ki, İlham Heydərovlu Əli 1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olub. 1967-1977-ci illərdə Bakı şəhərində 6 saylı orta məktəbdə təhsil alıb. 1977-1982-ci illərdə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunda təhsil alıb. Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunu bitirdiyi dən sonra 1982-ci ildə həmin institutun aspiranturasına daxil olub. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizədi elmi dərəcəsini alıb və 1985-199 90-cı illərdə Moskva Dövlət Beynaxaq Münasibətlər İnstitutunun müəllimi olub. 1991-1994-cü illər ərzində özəl biznes sahəsində çalışıb və bir sıra istehsal-kommersiya müəssisələrinə rəhbərlik edib. 1994-cü ildən 2003-cü ilin avqust ayınadək Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin əvvəlcə vitse-prezidenti, sonra isə birinci vitse-prezidenti olub və Ümummilli Lider Heydər Əliyevin neft strategiyasının həyata keçirilməsində fəal iştirak edib. 1995-ci və 2000-ci illərdə Azərbaycan Respublikasının Milli Məclisinə üzv seçilib. 1997-ci ildən Azərbaycan Milli Olimpiya Komitəsinin prezidentidir. 1999-cu ildə Genə Azərbaycan Partiyası sədrinin müavini, 2001-ci ildə sədrin birinci müavini, 2005-ci ildə isə partiyanın sədri seçilib. 2001-2003-cü illərdə Avropa Şurası Parlament Assambleyasında Azərbaycan Respublikası Milli Məclisinin nümayəndə heyətinin rəhbəri olub. 2003-cü ilin yanvar ayında isə Avropa Şurası Parlament Assambleyası sədrinin müavini AŞBAN-ın büro üzvü seçilib. 2003-cü il avqustun 4-də Milli Məclisdə təsdiq edildikdən sonra Azərbaycan Respublikasının baş naziri təyin olub. Bununla əlaqədar deputasiya ləyahətlərinə xitan verilib. İlham Əliyev 2003-cü il oktyobrun 15-də Azərbaycan Respublikasının prezidenti seçilib. Prezident seçkilərində seçicilərin 76%-ndən çoxu İlham Əliyevin lehinə səs verib. 2004-cü ildə Avropa Şurası Parlament Assambleyasının fəxri üzvü diplomu və medalı ilə təltif edilib. 2008-ci il oktyobrun 15-də keçirilən seçkilərdə seçicilərin 88.73% səsini qazanan İlham Əliyev ikinci dəfə Azərbaycan Respublikasının prezidenti seçilib. 2013-cü Oktyobrun 9-unda keçirilən seçkilərdə isə seçicilərin 84.54 faiz əsəsini qazanan İlham Əliyev növbəti dəfə Azərbaycan Respublikasının prezidenti seçilib. 2018-ci il aprelin 11-ində keçirilən seçkilərdə də İlham Əliyev seçicilərin 86.02 faiz səsini qazanaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. Azərbaycan, rus, ingilis, fransız və türk dillərini bilir. Evlidir, 3 övladı, 5 nəvəsi var. Oxuaz prezident İlham Əliyevi doğum günü münasibəti ilə təbrik edir.